Muxtar Respublikamızda aparılan kompleks quruculuq işleri Ordubad rayonunda da uğurla devam etdirilir. Rayonun Pəzməri kəndində 2 mərtəbədən ibarət məktəb binası tikilir. Kənddə dövlət qurumlarının birgə fəaliyyətində mühüm əhəmiyyətə malik olacaq kənd mərkəzində də tikinti işləri keyfiyyətlə aparılır. Binada fəaliyyət göstərəcək felçer mumu məntəqəsində yaradılan şərait kənd əhalisinin sağlamlığının qorunmasına, peyvəndlərin vaxtında vurulmasına imkan verəcəkdir. Xidmət mərkəzində isə bərbərxana, ət satış yeri, ərzaq mağazası fəaliyyət göstərəcək. Burada xidmət sahələrinin fəaliyyəti üçün nümunəvi şərait yaradılacaq, sakinlər işlə təmin olunacaqdır. Naxçıvan Muxtar Respublikası Ali Məclisin sədri demişdi. Kəndlərdə quruculuq işləri ona görə aparılır ki, İnsanlar rahat və firavan yaşasınlar. Həyata keçirilən tədbirlər məskunlaşmanı da artıracaqdır. Artıq Pəzməri turistik bölgəyə çevrilir. Kəndə turist axını sakinlərin istehsal etdiyi məhsulların alınmasına da səbəb olacaqdır ki, bu da əhalinin güzəranının daha da yaxşılaşması ilə nəticələnəcəkdir. Qeyd edək ki, Pəzməri şəlaləsinə gedən yolun yenidən qurulması da uğurla davam etdirilir. Kənddə müasir turizm infrastrukturu qurulur. Ordubadda aparılan kompleks quruculuq işləri geniş vüsət alıb. Hazırda Başkənd, Vələver, Qoruqlar, Anaqut, Dırnız, Kələki və Unusda quruculuq işləri sürətlə davam etdirilir. Adilə Səfərova, Emin Novruzov xəbərlər.